Əlində Məhəmməd Əmir Rəsulzadənin "Sən bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, ey şanlı Azərbaycan" sözlərini və orada yol var uzaqda, o yol bizim yoldur. Varmasaq da o yol bizim yoldur, deyən Əbülfəz Elçibəy. Qarabağın xilası Təbrizdən keçir, deyən Əbülfəz Elçibəy. Eşitmişik, onun fikirlərinə böyümüşük. Mən fəxr edirəm, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Müstəqilliyimiz əbədidir, dönməzdir" sözləri ilə yetişmiş insanlar. Niyə cəmiyyətimizdə siz Heydər Əliyevin, Əbülfəz Elçibəy, Məhəmməd Əmir Rəsulzadənin ideyalarını daşımırsınız? Siz necə Avropa hərəkatısınız ki, siz Heydər Əliyevi təbliğ edəcəksiniz deyə yaltaq olacaqsınız, Məhəmməd Əmir Rəsulzadə Əbülfəz Elçibəyi təbliğ edəcəksinizsə, anti-milli qüvvə olacaqsınız, qara güruhçu olacaqsınız düşüncəsinə, o stereotipdən qorxursunuz. Necə maarifçisiniz? Necə cəmiyyəti inkişafa apara bilərsiniz? Mən hesab edirəm ki, Ramin Acılı qorxaqdır. Ramin Acılı cəmiyyətin qınağından qorxur. Ona görə də o cəmiyyətin hüquqlarını müdafiə edə bilməz. Ramin Acılı, əgər öz hüquqlarını qoruya bilmirsə, öz vətəndaşlıq hüququnu qoruya bilmirsə, öz təhlükəsizliyini təmin edə bilmirsə, o özünü maarifçi kimi niyə təqdim edir? Nəyə görə təqdim edir? Hansı əsaslarla, hansı məqsədlərlə təqdim edir? Mən hesab edirəm ki, qeyri-sağlam düşüncəli insanların oturub durmağın nəticəsidir ki, bu adam son illərdə, son aylarda dəfələrlə dövlətin sütunlarına, məmurlara qarşı, parlamentin deputatlarına qarşı, ayrı-ayrı təşkilatlara qarşı, ayrı-ayrı insanlara qarşı tənqidçi mövqedən çıxış edib. Və hesab edir ki, tənqid etməklə hər şey öz həllini tapacaq. Çatışmazlıqlar aradan qaldırılacaq. Bəs sən Avropa Hərəkatının nümayəndəsi kimi bugünə qədər niyə görə üzr istəyirəm. Nəyə görə siz bugünə qədər bir kitab təqdimatı keçirməmisiniz? Nəyə görə bugünə qədər Azərbaycanın fəlsəfəsini təbliğ eləməmisiniz? Axı siz Avropa dəyərlərindən danışırsınızsa, Avropa ölkələrinin 90% demokratik, hüquqi, konstitusional dövlətdir. Amma siz öz dünyanızda deyirsiniz ki, mən Vaşinqtonun yolu ilə gedirəm, mən o Teodor Herzl'in yolu ilə gedirəm, Mahatma Gandhi yolu ilə gedirəm, Mustafa Kemal Atatürk'ün yolu ilə gedirəm. Bəs siz bu yolla gedirsinizsə, niyə məmurları hədəf edirsiniz? Və Ramin Acılı haqqında deyəcəyim bu qədər. Yəqin ki, Ramin Acılı haqqında çox şeylər demək olar. Ramin Acılının yaşadığı taleyi mən 37-ci ildə Mir Cəfər Bağırovun taleyinə bənzədirəm. Mir Cəfər Bağırov Azərbaycan ziyalılarını təhqir eləyib və bizi də təhqir eləməklə, bizi də aşağılamaqla əslində Hüseyn Cavid kimi fədailərin, Əhməd Cavad kimi fədailərin, Əhməd Bəyoğlu kimi fədailərin, Nağıb Eşşəx Samanlı kimi fədailərin, Əli Mərdan bəy Topçubaşov kimi fədailərin, Əbülfəz Elçibəy kimi, Heydər Əliyev kimi fədailərin yolu ilə gedə bilməz. Əgər özünü riskə ata bilmirsə, cəmiyyətin qınağından qorxursunuzsa, onda maarifçi kimi sırıma cəmiyyətə. Özünü Sovet dövründə yetişmiş, Sovet reallığı ilə yaşamış və böyük danışan yerdə kiçik susmalıdır tezislərinə təslim olmuş bir adam kimi, mən düşünürəm ki, onun həbs olunması qorxaqlığın, cəsarətsizliyin və cəmiyyətin qınağından qorxmağın nəticəsidir. Bunun başqa cavabı yoxdur, əziz dostlar. Bir insan öz hüquqlarını təmin edə bilmirsə, Əli Kərimli kimi öz vəsiqəsini, şəxsiyyət vəsiqəsini təmin edə bilmirsə, bir hüquqşünas olaraq partiya qərargahını qoruya bilmirsə, partiya qərargahını, ofisini təmin edə bilmirsə, partiya üzvlərini siyasi məhbus kimi təqdim edirsə, bu insanlar necə hakimiyyətə gələ bilər? Və hesab edirəm ki, bu cür uğursuz adamlar, heç bir siyasi nəticələri, siyasi uğurları nail olmayan insanlar cəmiyyətdə hörmətə layiq iş görə bilməzlər. Ramin Acılı cəmiyyətdə hörmət qazanmaq üçün hansı işlər görüb? Əlbəttə deyəcəksiniz ki, ermənilərə öz milli dəyərlərimizi təbliğ eləyib. Azərbaycanda Qondarma Dağlıq Qarabağ Respublikasının, Azərbaycan ərazisində qurulan Qondarma Dağlıq Qarabağ Respublikasının adı ilə bağlı olan Avropa Hərəkatını ləğv elətdirib, dəfələrlə seminarlar keçirib, təlimlər keçirib və yaxud etatizm nəzəriyyəsini təbliğ eləyib, respublikaçılığı təbliğ eləyib.
aristokratlara təbliğ eləyib, filosoflara təbliğ eləyib. Yaxşı, filosoflara təbliğ eləyibsə, hanı onun yetirmələri, hanı onun müridləri? Mən çox şeylər deyərdim, amma düşünürəm ki, bu qədər demək yetərlidir. Hər birinizə dərin təşəkkür edirəm. Mütəmadi olaraq bizim canlı yayılmalarımız davam edəcək. Çalışın, cumhuriyyətin fədaisi olun, respublikaçılığın fədaisi olsun. Sağ olun, atamız var olsun.